böyrək daşlarının ümumiyyətlə hansı fəsadlar verirlər? Yəni böyrək daşlarını biz niyə müalicə etməliyik? Bir çox suallar ortaya çıxır. Xüsusən də böyrək daşlarını müalicə etməliyikmi? Hansı ölçüdə olan böyrək daşlarını biz müalicə etməliyik? Və bu böyrək daşlarını müalicə etdiyimiz zaman hansı nəticəni əldə edə bilirik? Ümumiyyətlə böyrək daşları bir neçə növləri vardır. Uratdır, oksalatdır, sonra fosfat daşlarıdır, sistin daşlarıdır. Bir neçə növ daşlarımız vardır. Bu daşları biz tanımaqla birinci olaraq onların müalicə üsulları haqqında bizdə fikirlər formalaşır. Yəni böyrək daşlarının urat daşları biz müalicə ilə hər hansı bir medikamentoz, yəni dərmanlarla müalicə edə bilirik. Xüsusilə urat daşları turş mühitdə yarandığı üçün biz qələvə mühit yaradaraq bu daşları müalicə edə bilirik. Amma oksalat daşları tamam fərqlidir. Yəni əməliyyatımızda gördüyümüz kimi oksalat daşları çox möhkəm daşlardır. Kompüter tomoqrafiyası ilə biz müayinə etdiyimiz zaman, xüsusilə də burada da gözəl bir simka biz qoymuşuq. Deməli görüntü əsasən böyrək daşlarında, yəni kompüter tomoqrafiyada, yəni daşın sıxlığı 1400 Hounsfield sıxlığında olur. Yəni 1400 Hounsfield sıxlığı o deməkdir ki, daş çox möhkəm daşdır, oksalat daşıdır. Bu daşlara ancaq və ancaq endoskopik yolla böyrək daşları çıxarılmalıdır. Böyrək daşlarının çıxarılması haqqında da bizim bir çox əməliyyatlarımız vardır. Yəni gələcəkdə də biz bir çox əməliyyatlarımızı canlı olaraq çəkilişini çəkərək, yəni YouTube kanalımıza qoyacağıq. Endoskopik yolla çıxarılmasında da bir neçə üsullar artıq meydana çıxıb. Bir təbii yoldan qalxaraq böyrək daşının çıxarılması, digər üsulu da böyrəyə dəliklə daxil olaraq iynə ilə daxil oluruq və mərcanvari daşları endoskopik yolla çıxardırıq. İstənilən ölçüdə və istənilən möhkəmlikdə olan daşları bu üsullarla biz çıxarda bilirik. Əməliyyat müddəti 1 saat demək olar ki keçmir. Yəni xəstələrimiz çox rahat bu üsulu keçirmiş olurlar. Xəstənin yatışı maksimum 2 gün olur. Yəni çox doğrudan da az invaziv olan üsullardır. Ümumiyyətlə mən özüm Avropa Uroloqlar Cəmiyyətinin idarə heyətinin üzvü olduğuma görə Avropa Uroloqlar Cəmiyyətinin protokolları vardır, guidelines vardır ki, bu guidelines-in üzərində xüsusi vurğulamaq istərdim. Yəni guidelines-da deyilir ki, birinci olaraq böyrək daşlarının ölçüsü nəzərə alınmalıdır. Yəni 2 sm-dən kiçik olan daşlara biz tam təbii yolla qalxaq Holmium lazerlə parçalaya bilir daşları. 2 sm-dən böyük ölçülü daşlarda isə endoskopik operkutan üsul öz yerini tapmış olur. Ümumiyyətlə guidelines-a əsasən də xəstələrimiz bilməlidir ki, əməliyyatdan sonra xüsusilə 3 litr gün ərzində su içməlidirlər. Yəni biz suyun miqdarını, qəbul etdiyimiz mayenin miqdarını 3 litrdən az etmiş oluruqsa, böyrək daşları yenidən yaranmış ola bilir. Buna görə də minimal su qəbulumuz 3 litr olmalıdır. Sonra sitratlarla zəngin olan qidalar qəbul olunmalıdır. Yəni biz xüsusi diqqət etməliyik. Mən verilişlərin bir çoxlarında qeyd edirəm. Portağal suyunun tərkibində sitratlar zəngindir. Bəzən deyirlər ki, portağal suyu olmaz, belə bir fikirlər söylənir və s. Portağal suyunun tərkibində bəli vitamin C vardır ki, bu vitamin C sidik yollarla oksalat daşları şəklində, oksalat duzları şəklində xaric olur. Bu buna görə, yəni portağal suyunun qəbul edilməsində düzgün sayılmayan fikirlər söylənilir. Amma bu belə deyildir. Yəni Avropa Uroloqlar Cəmiyyətinin bu yaxınlarda mən toplantısında idim. Açığı biz hər il bir neçə toplantılarımız olur. Oranın idarə heyətinin üzvü olduğum üçün bu toplantılarda özüm də aktiv iştirak edirəm və burada da bir mənalı olaraq guidelines-da, yəni protokolda dietada portağal suyunun içilməsi məsləhət görülür. Xüsusilə də portağal suyu sitratlarla zəngindir. Böyrək daşlarının müalicəsində istifadə olunan dərmanlarımızın hansının tərkib hissəsinə baxsanız, orada kali sitrat, natri sitrat, yəni sitratların üzərində fokuslanmışdır. Unutmaq lazım deyil, gün ərzində 3 litr suyumuzu içməliyik, portağal suyundan istifadə etməliyik və bir də qida qəbullarına xüsusi diqqət etməliyik. Yəni qida qəbulları dediyimiz zaman biz burada paxladır, lobyadır, ət məhsullardır, zülallarla zəngin olan qidalardır, duzlu yeməklərdir, kofedir, şokoladdır. Yəni bu tip qidalar tam olaraq məhdudlaşdırılmalıdır. Biz bu pəhriz formaları demək olar bütün xəstələrimizə veririk əməliyyatdan sonra da və xəstələrimiz əsasən bilməlidirlər ki, endoskopik yolla daşın çıxarması çox sadə əməliyyatlardır. Amma bununla yanaşı düzgün pəhrizin aparılması önəmlidir. Çox sağ olun diqqətinizə görə. Mən istərdim ki, bizim YouTube kanalımızı daimi izləyəsiniz. Xüsusilə də biz burada daimi yeniləyəcəyik, yəni bütün yeniliklərlə sizi tanış edəcəyik, Avropa Uroloqlar Cəmiyyətinin protokolları ilə tanış edəcəyik, o cümlədən müasir əməliyyatlarımızı tam olaraq çəkilişini canlı çəkib, yəni YouTube kanalımıza qoyacağıq. Təşəkkürlər.